Azərbaycan Respublikasının medianın şaffagentliyi, publik hüquqi şəxsiyyərlənməsi hazırki dövrdə lazım bir məsələdir. Mediyada, xüsusən qəzet, onlayn media və sayt istiqamətlərdə diqqətli olmaq mütləqdir. Çünki Azərbaycan üçün yeni bir dövr başlayıb. Mən elə gəlir ki, bu ikinci Qarabağ müharibəsindən sonra bizim bir çox şeylərə, o cümlədən medyaya baxışımız dəyişib. İndi insanlar, yəni oxucu olaraq daha həssasdılar. Tamaşaçı olaraq televiziya verilişlərinə daha həssasdılar. İndi artıq yeni dördə yeni şəraitdə yeni media ortaya çıxır, yeni ictimai münasibətlər, yeni çalarlar ortaya çıxır. Keyfiyyət nə qədər ki kütləvi xarakter daşımır, o ölçü deyil, meyar deyil. Bax, onda medianın ciddi problemləri olur. Media özünün klassik vəzifəsini yerinə yetirəndə o ayitoriyaya yaxın olur. O hakimiyyətə xeyir verə bilər. O həqiqəti ifadə eləməklə cəmiyyəti irəli apara bilər. İslahatlar bu məsələyə təkan verməyə imkan yaradacaq. Media sahəsində islahatlar daxilində xəbərin verilməsi məsələsinə nəzarət xüsusilə əhəmiylidir. Xəbərə tələblər qoyuruq, standartlar qoyuruq ki, xəbər dəqiq olmalıdır, qərəzsiz olmalıdır, asan dildə oxunan olmalıdır, mötəbər olmalıdır. Baxın, bir neçə gün bundan əvvəl, e, tutaq ki, e, Xankəndindən e, gələn xəbərlər, hansısa bir məqsəddə şəkildə məlumat ötürülür. Amma onun saytlarda, başqa, deməli, o daşıyıcılarda dəqiqləşdirmədən o materialı yayırlar. Niyə? Axı bu saytı idarə edilənin admin və yaxud onun başında dayanan adam redaktor bilməlidir ki, gələn xəbər, xüsusən həssas mövzularla bağlı olan xəbərlər mütləq ən azı iki mənbədən dəqiqləşdirilməlidir. İslahatlar birinci növbədə ona xidmət etməlidir ki, ölkədə vətəndaşlar, cəmiyyət normal, dəqiq, operativ məlumat alsın. Çünki biz həyatımızı o informasiyaların üzərində qururuq. Yəni o məlumat doğrudursa, dəqiqdirsə, biz həyatımız üçün doğru qərar qəbul edirik. Yanlış olanda çıxardığımız nəticələr, attığımız addımlar da yanlış ola bilər. Təbii ki, vətəndaşın xəbər almaq məsələsinə təsir göstərən istiqamətlər bu gün dəyişib. İslahatlar yeni yanaşma gətirməklə problemi həll edə bilər dünə biz informasiya axtarırdıq. Amma ıı, onu çox dəqiq tapa bilmirdik. Bu gün isə informasiya həddindən artıq çoxdur, amma keyfiyyət yoxdur. Yəni bu gün media bir güc olub, amma o gücün paradoksu var. O gücün ondan ibarət ki, biz bu qədər 100 materialın içərisində gərəkli olan material nədir, onu tapa bilmirik. Birincil növbədə ictimai məzmunlu xəbərləri verməliyik. Cəmiyyət üçün, vətəndaş üçün gərəkli olan məlumatları verməliyik. Xatırladaq ki, prezident İlham Əliyev Azərbaycan Respublikasında media sahəsində islahatların dərinləşdirilməsi haqqında fərman imzalayıb. Fərman əsasında Azərbaycan Respublikasının Medianın İnkişafı Agentliyi publik hüquqi şəxs yaradılıb. Azərbaycan Respublikasının Medianın İnkişafa Getlərinin Nizamnaməsi təsdiq edilib.